bizim 96. yılda başlamışız da mezunlar var. Bu çünkü çok hoş bir görüştü bu. Allah sizden razı olsun ki bunu teşkil etmişsiniz. Hem de çoktan görmediğimiz adamları bir yerde gördük, görüştük. Her şeyden kaba bayağı biz orada bir çay içtiği orada mermelerimizi hamsan hatırladık. Şükür mermi, Kaşar mermi, Halim mermi, Arasın hatırladık. Ben birinci nöbette teşkil edeyim şeyi. Bizim dünyasını değişmiş mermilerimizi. Mahallesini bir de geliş küçük mermi. Mən indi Allah qoysa adları da kulanda var o siyahı, ümumi siyahı 33 nəfərdir. Gəmiyən var sizdə? Hə, var, var. Biləndər yoxdur. Abbas Allah. Biləndər, üçünün yoxdur. Dəfa Məryəm. Dəfa Məryəm. Nərman da yoxdur. Nərman yoxdur. Nərman da yoxdur. Bir neçə nəfər olanlar var. Şeylər də yoxdur. Nərman hansıdır? Aytəkin yoxdur. Mərhəl oğlundur. Səhrafil oğlu. Haber de yoktu. Yok, ben Nerman değil. Nerman, Karahat'ın oğlu da. Ha, o da vardı. Ev yok, sen de ne var? Nerman Allah bereket versin. Nerman Allah bereket versin. Nerman sonra da hayli meyveçti. Nerman parçası geldi. Ben hamurusu bu doğma meşlerinde sağlıyorum. Bugün mermerimizden bir hayırlısı da burada iştirak edeyim. Ve çok hoştu doğrudan da bu meşlerde görüşmeyi. Allah olsa biz hala geldik ki hayırlı oturacak bir yerde söhbetlerimiz. Her birine söz vereceğiz. Öz hatırlar. O kadar hatırlar var ki bu sınıfla bağlı olan hatırlardan çok başka sınıflarla yok. Doğrudan da. O vakti Dersle müdürü, Röyşen Mermi'ndi, Mehmet Cefer Mermi dünyasını değişmek var. Bizim terbiyede Cefer Mermi'nin eşliğine çekildi. Eşliğine çekildi. Bizim bütün terbiyelerimizde eşliğine çekildi. Emir Fez Mermi, bizim hamımızın Mermi'ndi. Ben de Mermi'ndim. Öyle az kaldı. Ben de çatım yaşım oradan. Doğrudan da ben, Allah koysa siz 30'liyi de gediliyorsunuz, 35'liyi de Əbi Fəz müəllim, yenə bu üstünlə olsun. İnşallah, Allah can sağ olar. Sonra bizim hamısı başdan da gəlirlər. Doğrudan da çox xoş bir görüşdür. Və mən belə güman edirəm ki, bu bizim xatirimizdə, qəlbimizdə həmişə yaşayacaq bu görüş. Bu, biz axırıncı bizim məşləbi, bizim məşləbi tutarmağın əvliliyini qeyd eləmişdir. Bu da bu görüşdə ondan 2 yıl qabaq onların sinifini 50 illiyini qeyd elədi. Yenə onlar orada edir, iştirak elədi. Bu il 25 illiydi. Bu sinif, həm də bu qələbə ilində biz bunu qeyd edirik. Bu sinifdən ən çox məktəb tarixində hərbiyə qəbul olunan şagirdlər buradan idi məlumlar. 6 nəfər bir vaxtda. İndi onlardan bir hissəsi artık tekrarda çıkmıyor. Bir sesi indi de milli orduda hizmet edirler. Ben dünler kulağım gösterdi bana Qarabağ ordenin plenini təqdim edildi onlara. Doğrudan da çok büyük orden. Ben kulağım da dedi, gelsen forma inicelerdi. Burada onlardı. Falkon forması, Qarabağ ordeni çok yakışı olan. Dedi, böyle Allah koysa 32'de ele eylersin. Allah canımızı sağ eylesin. Ben buradan Emin hala harbidedir. Orada çalışıyor. Oktay ve Elşen
Çıkırlar. Daha kim? Nadir. Nadir doğrudan da bizim ana vatanımızda, Naxçıvan'da bizim belədir. Sonra qalanların hərəsi də təsərrüfatı müxtəlif sahələrində çalışırlar. Hamısı ailə sahibidir. Uşaqları var, artıq böyük 25 il elə belə bir bizim uşaqlar məktəbi qurtardı 17 yaş olur. Yəni 25 il ondan xeyli sonradır. Hamımızı mən bir daha hamımız doğma adamlarsınız bizə. Hamımız bizimlə sizinlə əlaqədar bizim xoş xatirələrimiz. Sizin də bizimlə əlaqədar mən yəqin ki, hamısı deyəcək ki, mənim döyüdüyü filan vaxtı. O elə bir xatirədir, danışıb gülürük. Xoş xatirə kimi yadda qalır. Allah prezidentimizdən də razı qalsın ki, bu belə bir məktəbi bizə hədiyə elədir. Doğrudan da köhnə də qalır, Röşə mən deyir, onu da təmir edib müzey üçün saxlayacaq. O, bir damat mənim xidməti oldu ki, o binanı sökmədilər. Orada sökürdülər, bax o durdu ki, yox, o deyənəcək. Ya Allah bəsək gələcəkdə, onlar sıfada olacaq. Bu valideynlərdən bir hissəsinin uşaqları burada oxuyur bu gün. Bir hissəsi qutarır, mən günahı gördüm. Deyirəm, maşallah, Aytac artıq magistraturanın ikinci kursuna keçir. Maşallah. Bu il Afan, Afan bu il Bakı dövləti imtihan edir. Mənim uşaqları bu il imtihan verir, Allah sağlar. Ha, o heç bence uşaq oğlandı da okuyur. Artık birinci grupa hazırlaşır. Yani ki kabul olacak, hemen işlemişsin kabul olacak inşallah. Kalanlar da burada okuyur da uşaqları yaxşı olacak. Allah'ın sağlığı.